Mart hadisələri zamanı ölkəmizin suverenliyi uğrunda qəhrəmancasına şəhid olan milli qəhrəman əsgər Əliyevin xatirəsi adını daşıdığı parkda anılıb. Tədbirdə iştirak edən milli qəhrəmanın ailə üzvləri, müharibə veteranları, hərbiçilər və rayon ictimaiyyətinin nümayəndələri xalqımızın vətənpərvər övladının büstü önünə gülçiçək dəstələri düzüblər, xatirəsini ehtiramla yad ediblər. Çıxış edənlər bildiriblər ki, vətən, ana, torpaq uğrunda şəhid olanlar, doğma xalqına sədaqət nümunəsi göstərənlər heç vaxt unudulmurlar. Onların xatirəsi hər zaman xalqımız tərəfindən xatırlanaraq qəlblərdə əbədi yaşayır. 17 mart 1995-ci ildə hakimiyyəti zorla devirmək cəhdi olarkən Əsgər Əliyev milli ordunun sıralarında hərbi əməliyyatlarda iştirak edib və qəhrəmancasına şəhid olub. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli fərmanı ilə Əliyev Əsgər Ələkbər oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Anım tədbirinin sonunda məktəblilər vətənpərvərlik mövzularında şeirlər ifa ediblər. Allah rəhmət eləsin.